Azərbaycan Xalq Cəbhəsi Partiyası Xətai rayon şöbəsinin fəalı Mirsahib Abbasov noyabrın 19-da inzibati qaydada 30 sutka həbs edilib. Onu Neftçala polisinin əməkdaşları Bakıda saxlayıblar. Məhkəmə Abbasovu inzibati xətalar məcəlləsinin 535.1 polisə tabi olmamaq maddəsi ilə təqsirli bilib. Azərbaycan Xalq Cəbhəsi Partiyasından bildiriblər ki, həbsinin səbəbi fəalın siyasi fəaliyyətidir. 19 oktyabr mitinqindən öncə və sonra partiya üzvləri kütləvi şəkildə həbs edilib. 38 nəfər partiya üzvü saxlanılıb. Onlar 5 sutkadan 60 sutkaya qədər inzibati həbs cəzası alıb. Bir fəal Paşa Umudov narkotik maddələrin qanunsuz dövriyyəsində ittiham olunub. Ona qarşı cinayət işi açılıb. Amerika xəstəxanasında Oktay Gülalıyevin yenidən keçirilən neyrocərrahi əməliyyatı başa çatıb. Bu barədə onun həyat yoldaşı Firuzə Gülalıyeva bildirib. Əməliyyat zamanı beyindən maye çəkiblər. Qalan mayenin çıxarılması üçün kateter taxıblar. Həkimlər yaxın aylarda müalicənin davam etdiriləcəyini deyiblər, deyə Gülalıyeva deyib. Xatırladaq ki, Gülalıyevi oktyabrın 29-da Bakının mərkəzində maşın vurub. Yaxınları və həmkarları maşının açıq-aşkar hüquq müdafiəçisinin üstünə sürülməsini qərəzli hesab ediblər. Bakıda özəl xəstəxanada onu gecikməklə əməliyyat ediblər. Bu da onun onsuz da ağır olan vəziyyətini daha da ağırlaşdırıb. 3 gün sonra Heydər Əliyev fondu Gülalıyevin müalicəsini öz üzərinə götürüb. Onu İstanbulun Avrasiya klinikasına göndərib. Amma bu klinikada müalicə səmərəsiz olub və həyat yoldaşının xahişi ilə noyabrın 19-da Gülalıyev Amerika xəstəxanasına köçürülüb. Beynəlxalq Amnesty International Hüquq Müdafiə Təşkilatının açıqladığı məlumatda, İranda noyabrın 15-dən başlayan etirazlarda 106 nəfərin öldürüldüyü bildirilib. Təşkilatın əldə etdiyi məlumata görə, 21 şəhərdə ən az 106 etirazçı öldürülüb. Amnesty International hesab edir ki, ölənlərin sayı bundan daha çox ola bilər və bəzi məlumatlara görə 200 nəfərin öldüyü ehtimal olunur. İnsan Hüquqları Təşkilatının verdiyi məlumata görə, video görüntülər, şahidlərin ifadələri, habelə xaricdəki hüquq müdafiəçiləri tərəfindən toplanan məlumatlar, İran təhlükəsizlik qüvvələrinin etirazçıları dağıtmaq üçün odlu silahlardan, su şırnağından və göz yaşardıcı qazdan istifadə etdiyini və nümayişçiləri dəyənəklərlə döydüyünü göstərir. Təşkilat tərəfindən araşdırılmış video görüntülərdə snayperlərin insan kütlələrinə damlardan və bir halda helikopterdən atəş açdığı göstərilir. Təşkilat İran hakimiyyətini vətəndaşların dinç toplaşmaq və ifadə azadlığı hüquqlarına hörmət etməyə və internet xidmətinin dayandırılmasına qəti şəkildə son qoymağa çağırıb. Mərkəzi Seçki Komissiyası Azərbaycanda dekabrın 23-də keçiriləcək bələdiyyə seçkilərində müşahidəçi qismində iştirakı üçün Avropa Şurasının Yerli və Regional Hakimiyyətlər Konqresinə dəvət göndərib. Bunu jurnalistlərə açıqlamasında Mərkəzi Seçki Komissiyasının sədrinin müavini Rövzət Qasımov deyib. Onun sözlərinə görə, Azərbaycanda keçirilən bütün seçkilərdə arzu edən beynəlxalq təşkilatların və xarici qurumların müşahidəçi qismində iştirakına şərait yaradılıb. Bu dəfədə bu addım atılıb. Amma bələdiyyə seçkiləri ilə bağlı bu sahədə spesifiklik var. Bunun özünə məxsusluğu ondadır ki, bələdiyyə seçkiləri yerli seçkilər olduğu üçün beynəlxalq təşkilatlar bunu müşahidə etməyə o qədər də böyük maraq göstərmirlər. Bizim dəvət göndərdiyimiz Avropa Şurasının Yerli və Regional Hakimiyyətlər Konqresi yerli özünidarəetmə məsələlərinə diqqət göstərir. Ona görə də Mərkəzi Seçki Komissiyası bu konqresə də dəvət göndərib. Biz həmçinin digər xarici ölkələrin seçki qurumlarına da müraciət ünvanlamışıq. Belə qurumların sayı 15-dir. Hazırda işçi qaydada bizə müəyyən məlumatlar daxil olur. Bu proses səsvermə gününə 10 gün qalana qədər davam edəcək, deyə Rövzət Qasımov bildirib. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva Rusiyanın baş naziri Dmitri Medvedevlə görüşəcək. Görüş noyabrın 21-də Moskva şəhərində keçiriləcək. Görüş zamanı iki ölkə arasında ticarət, iqtisadi, elmi-texniki, mədəni, humanitar və s. sahələrdə əməkdaşlıq məsələləri müzakirə olunacaq. Moskva şəhərində MDB-yə üzv ölkələrin Təhlükəsizlik Şurası katiblərinin 7-ci görüşü keçirilib.
9 ölkənin müvafiq rəsmi şəxsinin iştirak etdiyi tədbirdə Azərbaycanın Təhlükəsizlik Şurasının katibi Ramil Usubov təmsil edib. Gündəliyində MDB ərazisində regional təhlükəsizliyin təmin olunması, Təhlükəsizlik Şuraları xətti ilə beynəlxalq əməkdaşlığın inkişafı kimi aktual məsələlərin durduğu görüşdə, həmçinin beynəlxalq terror təşkilatlarından gələn təhlükə və onların MDB ölkələrindəki fəaliyyətinə yol verməmək, MDB məkanında kimyəvi və bioloji təhlükəsizlik məsələləri müzakirə olunub. Görüşdə qlobal təhlükəsizlik və strateji sabitliklə bağlı digər məsələlər də müzakirə mövzusu olub.